Milli Məclisin martın 14-də keçirilən icrasından sonra Millət Vəkili Zahid Oruc son günlər ticaret mərkəzlərində baş vermiş yangın hadisələri ilə bağlı Kanal 13-ə açıqlama verib. Necə olur bu? Ancaq Sədərək ticaret mərkəzində yaxud da ki buna bənzər digər strukturlarda baş verir. Niyə? Nə üçün? Belə demək mümkünsə bu yangın hadisələrinin dinamikası bizi müəyyən bir qənaətə gətirir. Ola bilməz ki bu xarici kəşfiyyat strukturlarının əli ilə olsun. O elə təqdirdə bu hansısa strateji obyektlərə yönəlmiş baş verərdi. Demək ki, burada kimsə öz münasibətlərini tənzimləyə bilməyəndə daha güya asan varianta var, amma daha təhlükəli və son dərəcə amansız bir varianta əl atır. Ona görə hesab edirəm ki, parlamentin indiki iclasında təklif elədiyim kimi, bütün ticarət məkanlarında münasibətlər hüquqa dayanıqlı olmalıdır. Vətəndaş bilməlidir ki, o konkret hansısa vəsaitini ödəyir, o yeri alır, onun icra haqqı nə qədər olacaq, nə qədər vəsait ödəyəcək və s. Sovetski kimi tanınan ərazidən vətəndaşların köçürülməsi ərəfəsində baş vermiş toqquşmalar barədə danışan millət vəkili bu prosesin problemsiz həyata keçirilməsi üçün bəzi təkliflərini də səsləndirdi. Köçürülmə qanunvericilikdə nəzərdə tutulur. Dövlət nəfinə hansı ərazilər, mülklər vətəndaşdan alına bilər. Lakin bir, bu qanun üzərində hüquqi olaraq aparılmalıdır ən sonda. Əgər məhkəmə çəkişməsi gərəksə ona qədər qərar verilməməlidir. Ümumiyyətlə köçürülmə siyasətinə baxışım fərqlidir və düşünürəm ki, artıq buna keçid olmalıdır. Yəni dövlət konkret ərazilərdə, müəyyən məkanlarda köçürülmə üçün nəzərdə tutulan yeni binalar tikməlidir. Bunu tenderlə elan etməlidir. Bu sahibkarlar subyekti də, yəni bura cəlb olunmaq istəyirsə olunsun və o fonda artıq qərar verilməlidir. Elə isə bilirəm ki, bu halda dediyimiz kimi maraq toqquşmalarından xilas olur.